Türkiye'li aktrisa Tuğba Ünsal Hello jurnalına müsahibe verir. Digaz haber verir ki, sənətçi aliment mövzusuna toxunub. O bir il evli qalan qadının ömür boyu aliment almasına qarşı olduğunu dilə gətirir. Boşandıqdan sonra nə özüm, nə də uşaqlarım üçün aliment almamışam. Ərimdən tək tələbim övladına qarşı məsuliyyətli olması idi. Doğru qərar verdiyimi söyləmirəm. Ancaq qürurum kişidən pul almağa imkan vermir. Utanıram. Uşaq olanda da atamdan pul aldığım zaman ya onu masaj edirdim ya da evi təmizləyirdim. Qeyd edək ki, 3 dəfə ərdə olan aktrisa 2 uşaq anasıdır. Onun hazırki sevgilisi iş adamı Canir Karaoğlu'nun boşanma ərəfəsində olan xanımı uşaqları üçün ayda 8000 avro aliment və 2 milyon avro təzminat tələb edir.